həyatda yaşamağın bir məramı olmalı, məqsəd olmalı. Məqsəd olmadığı təqdirdə insan ünvansız qalır. Ünvansız qaldığı təqdirdə insan səfil həyatı yaşayır. Səfil həyatı yaşında heç kimin yanında hörməti olmur. O insan nə yediyi, nə istəyi, nə danışdığını, nə getdiyini görmür. İnsan mütləq səviyyədə, mütləq şəkildə öz məramın, məqsədini ortaya qoymalı ki, mən nə üçün yaşayıram, kim üçün yaşayıram və işlə bunun üçün. Məsələn, bir həftə 10 gün bundan qabaq bizdə bir usta işləyirdi. Gəldi usta işlədi müəyyən qədərinə, məqsəd görən bu adamın məqsədi yoxdur. Bu adam ustadır, adını usta qoyub, amma bunun adamın məqsədi yoxdur. Bilinmir, bu kafir ustasıdır, bilinmir, bu hansı ustadır, bu nə formadır. Hər yerdən başlayır özün usta səviyyəsinə qoyması. Təsəvvür edin, mənim hövsələm çatmadı, deyim qardaş. Sən ki səndə, mən ki məndə. Ömür boyu kafir işi görməyən adam 3 gün orada özüm kafirə vurmuşam. Təsəvvür elə. Niyə? Həyatı boyu mən əlimi kafirə vurmamışam, kafirə. Amma məqsədimi qoydum qarşıma. İnanın Allaha ki, onun gördüyü işdə yaxşı iş gördüm. Ümdə amalınız var. Çünki o sizin amalınızdır ki, bu işi görəcəm. Bəli. Arzularınızdır, istəklərinizdir ki, bunu görüm və o ustaya verdiyim o qazancı mən balalarıma yedizdirim. Bəli, hər bir orası da düzdür. Hər halda burada biraz prinsip də ortaya girir, biraz da İdealar. Mən iddia qoyuram ki, mən səndən yaxşı bacarıqlıyam. Mən sənə bu pulu da verirəm, sən mən yaxşı iş vermirsən, amma gör mən səndən necə yaxşı iş görürəm və həqiqətən də öz məqsəd, özüm özümdə sınayıram. Çox vaxt deyirəm ki, çox şeyləri özüm özümdə sınaq qoyuram, sınayıram. İnanın, məqsədimi qoydum qarşıma. Məqsədimi qarşıma qoydum. Elə mil kimi ona düzdüm ki, axırda sonra dedim ki, bərəkallah, sən nə yaxşı iş görürsən də. Öz-özümə deyirəm məsələn. Ona görə məqsəd olmadısa, hansı həyatda olursan, işdə, gücdə olursan, fərqli yox. Bu verilişin bir məqsədi olmasa, heç bir mənası olmayacaq. Heç kimə də fayda verməyəcək. Amma məqsəd oldusa, bir gün hər bir insan evindən çıxıb bu verilişə gələndə məqsədi var. Aydındır mı? Məqsədi olmasa, özünə də faydası verməyəcək, sənə də verməyəcək, dinləyəcək də verməyəcək.